Salam dostlar, Hekis Bey Plakanda hoş gördük. Dostlar, bugün sizleri yeniden bir oyunla tanış edeceğim. Vax token bize kazandıran bir oyundu. Bu da Alien Worlds kimi Vax oyunlar seriyasındandır. Yani Vax cüzdanınızın olması mütləqdir. Bu da qeydiyyat prosesi çok sadedir. Aşağıda linki yerleştireceğim. Daxil olub qeydiyyatdan keçersiniz. Belə, oyunumuzun adı Prospectors oyunudur. Prospectors.io'dur. Gördüğünüz gibi qabağında Vax yazıb. Yani Vax oyunlarındandır. Aşağıda linki yerleştirmişim bu oyunun daxil olanda dostlar ilk önce böyle bir sayfa açılacak. Burada choose server yazılır. Yani server seçin. Bunu tıklayacaksınız. Burada iki tane bölge var. Hansı bölgeni sizden seçebilirsiniz. Fark yoktur. Birini seçirsiniz. Ve play game tıklayırsınız. Ve oyun başlayır. Bir bazı burada ilk önce daxil olanda bir bazı zaguska edecek. Aha. Daha sonra burada dostlar quş koyuruz ki qaydalarla razıyam. Ve login tıklayıp ya Google ya da ki Facebook akkauntuyla oyunuza daxil olursunuz. Mən artık daxil olmuşam. Belə göstereyim. Burada da sizin əziz dostlar Vax cüzdanınız olacaq. Onu tıklayacaksınız ki sizin Vax cüzdanınızı sizi bağlasın. Burada dostlar oyun mahiyyəti nədən ibarətdir? Bizim burada 3 tane fəhləmiz var. Bu fəhlələri biz oyun belə deyim də tapşırıqlara göndəririk. Həm tapşırıqları yerinə yetirdiyi üçün bizə burada qızıl qazandır. Və bu qızılları biz daha sonra PGL adlanan bu Alcor Exchange'de var. Dedim ki, bir dənə Vax cüzdanınız olması kifayətdir ki, bütün bu saytlarda daxil olasınız. Aşağıda hamısının, bu Alcor'un falan hamısının linkini yerleştireceğim. Eləcə də bu Alien Worlds oyunu var idi, ha burada. Bu oyunu da təqdim edəndə həmin oyunun linkində də yerleştirmiştim. Hər ihtimal qarşı bu oyunda da altında, video altında bu linkləri yerleştireceğim. Dediğim gibi Alcor Exchange'de bu PGL'lerin hal-hazırda Vax'ı olan değeri 1 PGL 0 tam təxminən 0 tam 10.5 yani yarı Vax'ın yarı qiymətindən çoxdur. Yani 0 tam 157 hal-hazırda Vax'dır. Böyük ehtimalla bu PGL'nin qiyməti qalxacaq. Nəyə görə? Çünki axır vaxtlar bu Prospectors oyununu başlayıblar çox yerdə reklam olunmağa. Yəni belində oyunun özü, yəni Vax'ın özü başlayıb bunu reklam etməyə. Ona göre böyle ihtimalle bu PG'lerin de kıymeti kalacak. Böyle, kaydaq oyunumuza dediğimiz kimi az olsa, bizim burada 3 tane fəhləmiz var. Dedim 5 tane 6 tane fəhlə almaq olmur. Yani herkese burada 3 tane fəhlə verilir. Ve bu fəhləleri biz tapşırıqlara göndəririk. Hansı tapşırıqları indi deyəcəm. Burada dostlar üzerine tıklayırıq fəhlənin. Tapşırıqın üzerine tıkladıq. Burada birinci bölmədə Nighty robotu var. Buranı tıklayırıq. Yəni buradan Nastroka'dan girib Türk dilinə çevirə bilərsiniz. Əgər başa düşmürsünüzsə. Fərqi yoxdur. Burada Nighty robota tıklayırsınız. Gördüyünüz kimi bu fəhlə üçün gördüyünüz kimi çoxlu oyunlar var. Hal-hazırda mən bu fəhlələrim ilkin səviyyədə olduğu üçün bunları belə deyim də ancaq belə hamballıq işlərinə göndərmək olur. Ged onu gətir, bunu apar. Yəni belə şeylərə göndərmək olur. Gəlin hər hansı birini yerinə yetirək. Tutaq ki bunu vuraq, spawn vuraq, tıklayaq. Gəlmə azallaq biraz. Güzel. Spawn tıklayaq, yəni ki bu fəhləni göndərdik həmin işin dalınca. Ha, deyir maksimal dərəcəyə qoymuş ki, yəni bir elə eləyək bunu hələ. Belə tıklayaq. Yəni, bu iş nəsə götürmədi, admin'a verək, yəni digər birini seçək. Haydi. Spawn it və spawn it. Buranı tıklayaq. Aha, bu fəhlə getdi həmin işi artıq görmək. 1 saat, 1 tam %20, 1 saat 26 dəqiqədən sonra bu işi yekunlaşdıracaq. Yəni bu fəhləmiz buradadır. Yəni bunu da göndərək başqa işin dalınca Night Robot'a bıraq. Bu üçün uyğun olan işlər buradadır. Buranı tıklayaq. Aha, get, get alınmadı. Başqa işə baxaq. Buranı tıklayaq. Neyse, hələ ki buna uyğun işlər aha, buranı tıklaya bilərik. Geçsin bu işi görsün. Hərdən belə şey olur ki robot olmaması təsdiqləmək üçün. Bunu da göndərdik həmin işin dalınca. Bu da yarım saatdan sonra gələcək. Və üçüncü fəhləmizi də göndərək işə. Night robota vurduq. Görək nələr çıxdı. Aha, buranı tıklayaq və bunu da vuraq. Aha. Bu fəhlələri göndərdik biz işlərin dalınca. Bu dedim ki, bu fəhlələr gəlib həmiş görəndən sonra bizə burada qızıllarımızın sayı artacaq və dostlar bu qızılları biz nə edəcəyik? PGL-yə çevirəcəyik.
Əvvəlcə başqa şeylər deyim sizə. Burada tutaq ki mağazın var, nə bilim, nəsə biz ala bilərik. Ümumiyyətlə sizə məsəl ilkin səviyyədə məsələ görmürəm ki, nəsə yatırım eləyəsiz bu oyuna. İkinci səviyyədə məsələ görürüm ki, hələ ki oyunla tanış olmağa görə bu yalnız bu işlərlə məşğul ol. Yəni fəhlələri göndərək nəsə xırda para işlər görsünlər bizə və qızıl qazandırsınlar. Daha sonra bu oyunda yer almaq olur, nə bilim, kömür mədəni almaq olur. Tutaq ki, burada görürsünüz ki, burada çıxan kömür çıxır, qum çıxır. Hər yerin özün görürsünüz ki, əziz dostlar, Muşka belində kursoru gətirəndə tutaq ki, hansı yerdə, hansı tutaq ki, burada 4732 gil var, yuxarıda göstərir. Burada 2138 dənə qızıl var. Dediğim gibi her daha sonra bu oyunda biz az dostlar növbəti videolarda artık necə yer alırıq, necə almaq mümkün deyil aslında. Yani kiraya götürürük. Kiraya götürürük ve həmin yerden biz müxtəlif resurslar kazanırıq. Daha sonra bu kömürü falan digər sata bilirik və yaxud da alıb nəsə eləyə bilirik. Daha sonra dostlar başka ne deyimsə burada fəhlələrin biz belində səviyyəsini artıra bilirik. Məsəl üçün burada diplom ala bilərik fəhlələrə. Hər diplomun da öz qiyməti var. Tutaq ki, bunun üzərinə tıklasaq göstərir ki bu fəhlə artıq bilmirəm, nə dəmir nə də bundan artıq bu diplom olsa artıq bundan düzəldə bilir və bunun da qiyməti hal-hazırda 9399 təxminən 10000 qızıl pula bərabərdir. Belə fərz eləyək ki, dostlar, mən artıq burada 2363 qızıl pul qazanmışam. Bunu nə edirik? Bunu buradan çevirə bilərik biz. Bu sağ bu da açar işarəsi var ha, bu sağ tərəfdə yumru. Buna üzərinə tıklayırıq. Burada abmen var. Abmen üzerine tıklayırıq. Tutaq ki, bunu da tersine eləyək. Misal üçün 2363 mende kızıl var. Bunu çevirmek istəyirəm. PGL'ye. Bunu vururuz 2300. Tutaq ki, 2000 dənəsini yazıq da hələ ki. 2000 dənə yazırıq dostlar. Təbii ki, dediğim kimi siz necə istəsəz yaza bilərsiniz. Burada convert robot var. Buranı tıklayandan sonra artıq bizim bu PG'lerimiz daha doğrusu kızıllarımız çevirip PG'li token'e çevirəcək. Yani convert robot bıraq. Vax'ın təsdiqlənməsini gözləyirik. Bizi yönləndirir vax. Yeniden bir daha vurak. Bəzən bir aşıbqalar verir. Yeniden yeni aşıbqalar. O bizim bayağı mənim transaksiya vermişdim. Həmin transaksiya artıq yerinə yetməyib. Hələ ki ona görə fırlatmır. Eybi yox. Həmin transaksiya yerinə yetəndən sonra daxil burada mən çevirəcəm. Burada, yəni bir daha yoxlayaq. Peki yerinə yetibsə 2000 vurak. Ya hələ ki bitməyib transaksiya. Onu gəl dostlar, biraz keçsin. Mən başqa yerdə transaksiya göndərmişdim. O gəldikdən sonra bunu artıq mən çevirəcəm. Burada göstərildiyi kimi 1000 dənə bu qızıl pul 1 dənə PGL-yə bərabərdir. PGL-lərimizi də dediyim kimi Alcor Exchange-də VAX-a çevirə bilərik. Birbaşa gəlib düşəcək bizim bu VAX cüzdanımıza. Dediyim kimi yalnız 1 dənə VAX cüzdanı olmaq yetərlidir ki, bütün bu oyunlarda, nə bilim Exchange-də falan hamısında iştirak eləyə bilər. Ona görə mütləq VAX cüzdanınız olmalıdır. Bu Prospectors oyunun da linkini aşağıda yerləşdirəcəm. Daxil olub qeydiyyatdan keçin, oynayın. Böyük ehtimalla dostlar bu PG-lərin qiyməti tez bir zamanda qalxacaq. Ona görə nə qədər gec deyir, daxil olub siz də qazanın. Nəsə sualınız olsa dostlar, kommentarda bildirin. İmkan tapdıqca cavablandırmağa çalışacağam. Növbəti video Prospectors haqqındakı növbəti videolardan xəbərdar olmaq üçün kanalımıza da abunə olmağı unutmayaq. Video baxdığınız üçün bir daha təşəkkürlər. Sağ olun.